Yango və belə şey çatəndə taksilərə qarşı tələduzduluq etmişəm. Özümü polis əməkdaşı kimi təqdim etmişəm ed ki, bəs qardaşmən şöbədəyəm, çıxa bilmirəm. İmkan varsa mənə müəyyən ərzad bir də ki, internet nömrəmə məbləğ yükləyin, internetə mürətib gəlin görməyə, mən orada sizin hörmətinizə edəcəm. Onlar da o pulu mənim elektron kaşlokuma istifadə etdiyim nömrəmə göndəriblər və mən onu pulu müəyyən şullarda nağdlaşdırmışam. Belə hər dəsə 20-30 arası taksi sürücüsünə qarşı dələduzluq məlubdur. Ona görə özümü polis əməkdaşı kimi təqdim eləyirdim ki, onda insanlar polislərə qarşı inanları oldu, cəmiyyətdə hörmətləri, inanları oldu. Ona görə özümü polis əməkdaşı kimi təqdim eləyirdim. Advətəndaş kimi eləsəydim, heç kəsi yönləndirməyəcəydi. Bundan əvvəl də Turbaz və Tapaz saytlarında saytlarında maşın satışı ilə bağlı müəyyən dələduzluq halları olmuşdur.